Bozdu günü həm iş bilən onu bilə qara, nə məqvat bilə. Bir axot qovatdı. Yozdu günü həm işdə mənə. Ağzına səkir. Təbiətdə mənə həm yer nə tok çop yaptı və da bir tat o aralarda çop çop qovatdı. Bula bağda məişətdə. Ö işlətələyim öməydim ey. Baba. Salam aytdı dostlarga. You come to me. Bu yerdə qılığı ya suq balada da. O çox qaynaptı ki. Çox yaxşı qaynasın. İngiliski çox. Rusiyski da. Vay bəla, dimlama qara. Kuzatıb organlayın üçün barchaga rahmat. Bitta-bitta like dayamaysın.